Rusiya qoşunları Kursk bölgəsində Ukraynanın işğalını dəf edə bilmir. VCS xəbər verir ki, bu barədə Financial Times məlumat yayıb. Qeyd olunur ki, ötən həftə əməliyyat başlayandan Ukrayna silahlı qüvvələri Rusiyanın 30 kilometr dərinliyinə qədər irəliyib. Xüsusilə də qoşunlar Rusiya sərhədindən çox da uzaq olmayan Kursk vilayətinin Sudja kəndini işğal ediblər. Daşqın Həsənov, Zərintac Mayıs qızı, Heydər Həsənli, Missiya TV.